Bu devirdə çox kişilər ata olurlar. Bu devir ən yaxşı devir sayılır. Ata olmaq şansı yenə var, ancaq bir balaca orada müəyyən bir risk amilləri var. Genetik hər hansı bir xəstəliklərin əmələ gəlməsinə səbəb ola bilər. Son zamanlar məndən soruşurlar ki, ata olmaq üçün ideal yaş neçədir? Ümumiyyətlə, demək istəyirəm ki, ata olmaq üçün ən yaxşı devir, ən yaxşı yaş 20 yaşdan 35-45 yaş arasında olan devir hesab olunur. Məhz bu devirdə kişilər özlərinin istilik cinsiyyət sisteminin fəaliyyətinin ən pik devrində olurlar, fertillik ən yüksək dərəcədə olur. İstər spermatozoidlərin aktivliyi, istərsə orqanizmdə olan hormonal balans maksimum həddə olur və bu devirdə genetik patologiyalar demək olar ki, olmur. Məhz 20 yaş devri, 20-30 yaş devri bu bioloji pik devir sayılır və bu devirdə çox kişilər ata olurlar. Bu devir ən yaxşı devir sayılır. Ancaq sonraki devirdə 30-40 yaş arası olan devir sosial-psixoloji devir hesab olunur. Ona görə ki, məhz bu devirdə kişilər özlərinin məqsədlərinə nail olurlar həyatda, istərsə də iş həyatında, istərsə də şəxsi həyatda lazım olan mövqeyə yüksəlirlər və onlarda bir stabillik, bir istər maddi, istərsə də mənəvi bir stabillik yaranır və onlar öz həyatlarını daha yaxşı qurmağa nail olurlar. Məhz bu devirdə də, deməli 30-40 yaş devri arasında da ata olduqda yaxşı müsbət nəticələr əldə etmək olur. 45 yaşdan sonraki devir isə gec atalıq devri hesab olunur. Bu devirdə ata olmaq şansı yenə var, ancaq bir balaca orada müəyyən bir risk amilləri var. Bu da ondan ibarətdir ki, 10% hallarda genetik strukturda müəyyən dəyişikliklər gedə bilər. DNT-də əsas etibarilə bu devirdə baş verən döllənmə zamanı fertillik, yəni ki, olur, ancaq döllənmə zamanı uşaq əmələ gəldikdə bəzi hallarda patoloji dəyişikliklər, yəni ki, DNT strukturunda olan patologiyalar genetik hər hansı bir xəstəliklərin əmələ gəlməsinə səbəb ola bilər ki, bu da heç də xoşa gələn hal deyildir. Sonda onu demək istəyirəm ki, vaxtında ailə həyatı qurmaq lazımdır. Sağlam, yaxşı övladlar dünyaya gəlsin ki, ailədə heç bir problem olmasın.